Üzeyir Hacıbəyli 8-ci Beynəlxalq Musiqi Festivalı çərçivəsində Azərbaycan bəstəkarları və musiqi şünaslarının elektron kataloqu təqdim olunub. Kataloq Azərbaycan Bəstəkarlar İttifaqının Azərbaycan Bəstəkarları və Musiqi Şünasları layihəsi əsasında Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi ilə çap olunan broşürlər üzrə hazırlanıb. Layihə əsasında indiyədək 34 broşür çap edilib. Broşürlərdə təkcə klassiklər deyil, müasir bəstəkarlar və musiqi şünaslar haqqında məlumatlar da var. Bildirilib ki, layihə gələcəkdə də davam etdiriləcək. Hazırda daha 18 broşür çapa hazırlanır. Kataloqda broşürlərdəki məlumatlarla yanaşı bəstəkar və musiqi şünasların əsərləri də yer alıb. Bu kitabın multimedia janrında hazırlanıb. Bu kitabı açanda internetdə musiqi də bəstəkarların adına da səslənir. Musiqi şünasların da elmi məqələlər, monografiyalar da internetdə daxil olur. Məqsəd onların əsərləri, onların yaradıcılığı, yaşamı bu təbliğatıdır.